Salam, Real TV-də tarixi Yaqub Mahmudov danışır. Yaqub müəllim, Kürəkçay müqaviləsi nədir? Kimlər arasında bağlanıb və onun Azərbaycanın siyasi həyatına, tarixinə təsiri necə oldu? Cənab Prezidentin Münxendə erməni işğalçılarının başçılığı eləyən, daha doğrusu erməni faşizminə qoyun başçılığı eləyənlə debatda əslində bugünkü Ermənistana başçılıq edən nə qədər piyada olduğunu baxmayaraq o faşizmin cəllatlarından biri kimi özünü təqdim eləyir. Bütün addımlarında Azərbaycanla bağlı amma onun nə qədər piyada olduğu gülünc vəziyyətə saldı cənab prezident. Bu təsadüfi deyil, çünki bugün bizim cəbhədəki böyük uğurlarımız bu dünənin bugün işi deyil. Bunun üçün bizim prezidentimiz Ali Başkomandan demək olar ki, prezident kürsünə əyləşdiyi günlərdən başlayıb. Sistem halında bugünkü qələbələrə yolu hazırlayıb. Addım-addım gəlib, böyük döyüşlərdən keçib və bugünkü qələbələr sadə qələbələr deyil. Bugünkü qələbələr təkcə bizim müzəffər dünyanın ən qabaqçıl, ən irəlidə gedən ordularından birisinin qələbəsi deyil. Əslində bu qələbənin çox tarixi köhləri var. Onları prezident hazırladı bugünə. Bugünə bunu hazırlamaqdan ötürü prezident birinci növbədə vaksin olduğumuz tarix institutunun demək olar ki, elmi tədqiqat istiqamətini dəyişdi. Bunlar mən nə qədər yaşayıram, xalqımız bunu bilməlidir. Prezident qəti institut qarşısında vəzifə qoydu ki, indiyə qədər ki, tarix konsepsiyasına getmək olmaz. O konsepsiya, gələcəkdə bizim konsepsiyamız Heydər Əliyevin qoyduğu xətt olmalıdır. Son 200 ilin tarixi yenidən yazılmalıdır. 26-lar məsələsində qoydu, soyqırımlar məsələsində qoydu. Və əsas xəritələr, necə yəni ermənilərin Cənubi Qafqazda heç dövləti olmayıb. Bunlar bütün xəritələrin hamısına Sovet dövründə, Çar Rusiyası dövründə Cənubi Qafqazda ən qədim xalq kimi ermənilər verilir, aborigen əhali kimi. Bunların xəritələri verilir, dövlətlər. Biz isə gəlmə kimi verilirik. Yəni prezident bu məsələləri qoydu. Yəni bugünkü qələbəyə gələn yol oradan başladı. Kürəkçay ilə əlaqədar institutun istiqamətini müəyyənləşdirərkən və Kürəkçay müqaviləsinin yenidən araşdırılması, millətimizə təqdim olması məsələsini qoydu. Bu, Azərbaycan prezidentinin çox böyük xidmətidir. Və nə üçün Münxendə prezident Kürəkçaydan başladı və qonşu faşist dövlətinə başçılıq eləyənin piyada olduğunu sübut elədi. Ona görə ondan başladı ki, Kürəkçay məsələsində bir neçə ciddi məqam var. Onlardan biri budur ki, 1805-ci ildə mayın 14-də bağlanan bu müqavilə, Kürəkçay müqaviləsi, iki dövlət arasında bağlanıb. Çar Rusiyası ilə Qarabağ xanlığı arasında. Yəni, mən ondan ibarətdir ki, Kürəkçay müqaviləsində Qarabağ deyilən yerdə dağlıq Qarabağ anlayışı yoxdur. Qarabağ xanlığı var. Qarabağ xanlığı Azərbaycan dövlətidir. Orada Azərbaycan dövləti var ki, o dövlətin başında duran İbrahim Xəlil xanla Rusiya imperiyası arasında müqavilə bağlanır. Bax, məsələ bundan ibarətdir ki, sizin bugün iddia qaldırırsınız. Erməni faşizminə müraciət eləyir, o faşist rejimin başçısına. İddia qaldırırsınız ərazilərin nələ qədər. Dağlıq Qarabağ anlayışı müqavilədə yoxdur. O müqavilədə Qarabağ bölünmür. Qarabağ xanlığı var, Azərbaycan dövləti var. Bu əsas məsələdir bu müqavilədə. Digər çox mühüm məsələ ondan ibarətdir ki, bu 11 maddədən ibarət Kürəkçay müqaviləsi. O müqavilənin 11 maddəsinin heç bir yerində preambula başlanğıcı da daxil olmaqla nə erməni sözü var, nə xristiyan sözü var. Söhbət ancaq ondan gedir. Şuşalı, Qarabağlı İbrahim Xəlil xanla Sisyanov arasında bağlanır. Yəni buranı işğalayan qoşunların, Çar Rusiyası qoşunlarının komandanın arasında. Mahiyyət ondan ibarət ki, biz bu kitabı buraxanda üstünə yazmışdıq. Kürəkçay müqaviləsi 2 ildir. 5-ci ildir, 2005-ci ildə çıxıb. Nə üçün? Çünki hər il Moskvada, dünyanın müxtəlif yerlərində ermənilər bayram eləyirdilər. Kürəkçay müqaviləsi bağlanan günü. Güya həmin 14 may 2005-ci ildə müqaviləni Qarabağdakı güya erməni məlikləri Rusiya ilə müqavilə bağlayıb. Rusiyanı dəvət eləyiblər, onların canı qurtarıb bizim zülmümüzdən. Yəni, mahiyyət ondan ibarət idi. Prezidentin təşəbbüsü ilə bu kitab çıxandan sonra, bu kitab müxtəlif dillərdə çıxdı, o cümlənin rus dilində. 2005-ci ildən sonra Moskvada artıq Kürəkçay müqaviləsinin yubileyini keçirmirlər və ermənilər də onu bayram eləmir. Çünki müqavilədə aşkarlandı ki, Kürəkçay müqaviləsi dediyiniz müqavilədə nə erməni adı var, nə xristiyan adı var. Söhbət ancaq Qarabağ xanlığı deyilən Azərbaycan dövlətidir. Müqavilədə o Qarabağ xanı ilə Rusiya imperiyası arasında bağlanıb Sisyanovun simasında. Bu başlıca cəhətdir.
Yəni birinci cəhəti bizim orada dövlətimiz olub. Qarabağ xanlığı Azərbaycan dövləti. Digər tərəfi bu müqavilənin heç bir yerində erməni xristiyan məlikliyi, erməni dövləti bunların adı çəkilmir və yoxdur. Yaqub müəllim, nə üçün ermənilər bir zamanlar Kürəkçayın yubiley tarixlərini qeyd edirdilər? Əvvəllər ona görə ki, bizim tariximiz saxta əsaslar üzərində qurulmuşdur. Ona görə ki, bizim Azərbaycan tarixlərinə Kürəkçay müqaviləsinin necə müqavilə olduğu yazılmamışdı. Bu məsələlər lazımca araşdırılmamışdı. Daha doğrusu, Heydər Əliyevə qədər bizim ölkəni idarə edən o kürsülərdə bu məsələləri bilən və bu işin dalında dayanan rəhbərlər oturmamışdı. Söhbət ondan gedir. Yəni, Heydər Əliyev məsələləri qaldırdı, son 200 ilin tarixi yenidən yazılmalıdır. Onun içindədir, soyqırımlar oradadır, Tühmənçay oradadır, Gülüstan oradadır, bizim Azərbaycan xalqına qarşı deportasiyalar oradadır. Ona görə Heydər Əliyev məsələlərini qoymuşdu. İlham Əliyev, Azərbaycan Prezidenti, Ali Baş Komandanımız isə bu məsələləri incəliyinə qədər getdi, dərinliyinə qədər getdi. Ona görə də mən əbəs yerə demədim, xəritələr çıxdı oradan, Ermənistan dövləti yalandan, bütün hər yerə yazılmışdı, mən indi onları deyəcəyəm. Bunlar çıxarıldı və Kürəkçay da ona görə bizim tariximizdə bu məsələlər olduğu kimi araşdırılmamışdı. Moskvadan diktə olunurdu, orada nə diktə olunsa o cür yazılırdı. Ermənilərin xeyrinə tarix yazılırdı, qonşularımızın xeyrinə yazılırdı. Ərazilərimiz daxil edilməmiş Azərbaycan tarixinə. Ərazilərimiz daxil edilməmişdi. İndiki Ermənistan ərazisi, İrəvan xalqının ərazisidir də. Biz 1918-ə qədər gerək o bölgənin tarixi bizim tariximiz kimi təqdim olunaydı. Yoxdur Azərbaycan tarixində olar. Yəni sizin sualınıza cavab olaraq deyirəm mən. Sonra burada ən vacib məsələlərdən biri nədir? Bunun sonuncu, tamamlanan 10-cu maddəsində Kürəkçay müqaviləsinin. Göstərilir ki, bu müqavilə Rus İmperatorunun İbrahim Xəlil xan arasında bu müqavilə əbədi bağlanan müqavilədir. Əbədi olaraq bağlanır. Yəni müqavilə əbədi olacaqdır və bu andan etibarən bu müqavilənin heç bir maddəsi dəyişdirilə bilməz. Müqavilənin içində isə nə gedir? İbrahim Xəlil xan Qarabağ xanlığı o ərazilərin sahibidir. Ondan sonra onun varislərinə çatacaq. Bu torpaqlar onun torpaqlarıdır. Yəni Azərbaycan torpaqlarıdır. Yəni bu təsbit olunur. Bu müqavilənin 10-cu maddəsində də təsbit olunur. Yəni başlıca cəhətlər bundan ibarətdir. İndi müqavilənin mahiyyətinə prezidentimiz nə üçün onun üzərində dayandı? Mahiyyət ondan ibarətdir ki, bu müqavilədə bağlananlar o zaman sözün əsl mənasında formal xarakter. Müqavilənin altında gizli işlər gedirdi. Gizli məsələlər nədən ibarət idi? Ermənilər ki deyib bunların dövlətçiliyinin tarixi Qarabağdadır. Qarabağdakı xristiyan Alban məliklərini erməni məlikləri kimi qələmə verirlər. Biz keçən verilişlərimizdə bu barədə danışdıq. O məliklərin Xaçın məlikliyinin çıxmaq şərti ilə hamısı Azərbaycanın müxtəlif yerlərindən xristiyan olduqları üçün özü də Alban türkləridir. Oraya yığılmışdılar. Və buranı erməni ərazisi, erməni dövlətçiliyin kökü kimi verirlər. Ona görə bizim verilişlərimizdə mən yeri gəlmişəm Real Televiziyaya mən minnətdarlığımı bildirirəm ki, bu məsələləri belə kökündən qaldırmaq lazımdır. Millətimiz bilsin. Qarabağda erməni məlikləri, onlar Alban tövləridir. Onların bir hissəsi qırqırlaşdırıldı və sonra erməniləşdirildi. Ermənilər isə burada özlərinə dövlət rüşeyimi axtarırlar. Bax, bu Qarabağ xanlığı ilə bağlanan müqavilənin mahiyyəti ondan ibarət ki, sən burada özünə dövlət axtarırsan, burada isə Azərbaycan dövləti vardı. Qarabağ xanlığı vardı. Qarabağ xanlığının ərazisində olan məliklər isə Alban tövləri idi. Azərbaycanın müxtəlif yerlərindən bura köçürülüb gətirilmişdilər. Amma bugün bu Kürəkçay müqaviləsi ilə danışarkən bir həqiqət aşmaq lazımdır. Bu həqiqət ondan ibarətdir ki, bu Kürəkçay müqaviləsindən bağlı məsələlər çox əvvəllər ayınlar. Rusiya, mən keçən dəfə sizə dedim, Çar Rusiyası, bu buradan bizim Batuma qədər ərazilərdə Qafqaz türkləri, Azərbaycan türkləri yaşayırdılar. Bizim torpaqlarımız idi. Gürcü knyazlığı vardı, bir də başlanıq. Ermənilər burada yox idi. Bu ərazilər bizim torpaqlarımız idi. Və burada həyata keçiriləcək işğalların mahiyyəti ondan ibarətdir ki, bizim xalqımızı qırıb buradan məhv eləyib çıxartmaq. Deməli, siftə Osmanlıları dayaqdan məhrum eləmək üçün sünni türkləri məhv eləmək, dalınca şiə türkləri məhv eləmək, Qacarlar İranın kökü kəsilsin. Və burada xristiyan dövləti yaratmaq layihələr vardı. O layihələrdən birisi o idi ki, Rusiyanın şəhərlərindən pravoslavlığa biddətdə olan duxaborlardır, malakanlardır, bunları köçürmək. Amma bura gələn olmadı. Bəziləri gəldi, amma bu layihə baş tutmadı. Dalınca Azərbaycanın içərisində axtardılar xristiyan, Alban xristiyanlarını pravoslavlaşdırıb
Və burada bir Xristiyan dövləti yaradıb bu yolla buradan buranın Türk müsəlman əhalisini məhv eləyib çıxartmaq. Bax bu layihə hələ ermənilərə qədər bu layihə işlənilirdi. Bu layihənin də kökündə həmin o Qarabağdakı Xristiyan, Alban, keçmiş Türk Qriqoryanlığı qəbul edib ermənləşmiş məliklər dayanırdı. Ona görə də bunu Pyotr'un vaxtda göstərişi vardı. Erməniləri köçürün Türkiyə ərazisindən, İran ərazisindən və Azərbaycan torpaqlarında yerləşdirin. Amma ondan qabaq əsas istinad bunlar götürülürdü. Siz indi təsəvvür edin ki, Pyotr'dan sonra Çar Rusiyasının dövlət sarayında, imperator sarayında bu planlar gedirdi. Yekaterinanın zamanında onun favoriti Knyaz Patyomkin'dən onun danışıqları olmuşdu. Bu danışıqların gedişi mahiyyəti bundan ibarət idi ki, bir yerdə Patyomkin hələ görün Kürəşək müqaviləsində bağlanıb. 1805-ci il, mayın 14-də bağlanıb. 1805-ci il. Amma görün ondan neçə il qabaq, söhbət 1783-cü ildən gedir. 1783-də deməli Georgievs traktatı bağlanır, İraqlı Çar Rusiyasını gətirir Cənubi Qafqaza bizim torpaqlarımızı top böyük gürcü dövlət yaratmaq. Və ermənilər də bu işi sürətləndirmək istəyir, özlərini dövlət yaratsınlar və bunun dalınla Çar Rusiyasının burada işğalları başladı. Amma buna hazırlıq getmişdi. Bax, həmən 1783-cü ildə mən burada sənədi gətirmişəm və bunu mən xahiş edirəm genişliyinlə siz göstərəsiniz, bizim cəmaadımız görsün. Sənədin əslini bura gətirmişəm, Rusiyanın dövlət arxivlərindən gətirdiyimiz sənəddir. Deməli, 1783-cü ildə Knyaz Patyomkin Yekaterinaya yazır. Əlverişli şərait yaranan kimi, 1780, İbrahim xanı, Qarabağın xanı, İbrahim xanı tabi edərək onun vilayətini milli hökumətə, xristiyan məliklərinə, milli hökumətə vermək lazımdır. 1783-cü ildə yazır, hələ Qarabağ xanlığı durur, hələ Kürəşək müqaviləsinin bağlanmasına qalıb və Yekaterina yazır ki, dalınca gör nə yazır. Bununla da Asiyada sizin vədinizə uyğun olaraq, deməli, 2-ci Yekaterina Qarabağ məliklərinə vəd verib ki, sizə dövlət yaradacaq. Harada? Bizim Qarabağ xanlığının ərazisində dövlət yaradacaq, sizin verdiyiniz vədə uyğun olaraq və mənim vasitəmlə ermənilərə çatdırılacaq xristiyan dövləti yaranacaqdır. Yəni, İbrahim Xəlil xanı tabi eləyəcək, ondan sonra hakimiyyəti verəcək, həmən o xristiyan məliklərə. Bununla da bizim sənin verdiyin vədi mənim vasitəmlə yerinə yetirəcək. Bu 1783-cü ilin işidir. İndi hasilənin sonrakı vəziyyət necə idi? Burada İbrahim Xəlil xanını bu müqaviləni bağlamaqda bunu da deməli bir Azərbaycana xəyanətdə, öz xanlığının tarixinə xəyanətdə suçlamaq da doğru olmazdı. Vəziyyət elə idi ki, üzdə İbrahim Xəlil xanla əlaqələr saxlanılırdı. Rusiya böyük dövlətdir, biz sizi qoruyacaq işğallardan. Bu cür danışıqlar gedirdi. Amma altda isə həmin məliklərlə danışıqlar gedirdi. İbrahim Xəlil xan da onu görürdü. Bilirdi ki, bu Rusiyaya sığınmasa, Çar Rusiyası ilə bu müqaviləni imzalanmasa, onları hakimiyyətə gətiriləcək yaxın zamanlarda və beləliklə Qarabağ xanlığı bir dövlət kimi aradan qaldırılacaq. Ona görə də bu müqavilənin bağlanmasına getdi və imzaladı. İmzaladı, tariximiz üçün çox böyük iş gördü. Çox böyük iş gördü ona görə ki, Qarabağ xanlığı adında bir dövlətin olduğu təsbit olundu. Təsbit olundu ki, o müqavilənin gedişində heç bir yerdə nə erməni sözü var, nə xristiyanlıq sözü var, nə məlik sözü var və bu müqavilə də əbədi müddətə bağlandı. O da müqavilədə qeyd olundu. Bu ciddi bir məsələdir. 10-cu maddə qeyd olunur. Amma əbədi mi bağlamışdı Çar Rusiyası bu müqaviləni? Əbədi bağlamamışdı. Mən sizə 1783-cü ilin sənədini göstərdim. O sənəddə Knyaz Patyomkin Yekaterinaya deyirdi ki, sənin vəd etdiyin kimi, yəni məliklərə Asiyada xristiyan dövləti yaratmaq bizim torpağımızda. İbrahim Xəlil xanın vilayətini onu tabi eləyib, vilayətini əlindən alıb, o dövləti yaradıb, o dövlətdə biz həmən o Qırqaryanlığı qabiliyyini ermənilərə verəcəyik. Yəni bu riyakarlığın son həddidir. Burada yerilən siyasətin mahiyyətini göstərir. Yəni bu da bir tarixin ibrət dərsidir ki, və yeri gəlmişkən, mən gələcəkdə də bunu deyəcəyəm ki, Heydər Əliyevə, bizim prezidentimizdə bu millət, ona görə minnətdar olmalıdır ki, tarixin, həmişə tarixin ən ağır anlarında bizim ərazi problemlərimizi həll edən dövlət adamlarımız, istəyir xanlar olsun, istəyir ayrı-ayrı bizim imperiyalarımıza başçılıq edənlər olsun, çətin məqamda xaricdə kömək axtarıblar. Ya
İran şahlığına kısılmaya çalışıblar, ya Osmanlı İmperiyasına sığınmaya, ya Avropa üzerine kömək aktarıblar veya da ki hökmən Çar Rusiyasında. Ama bugün ise Heydər Əliyevdən sonra ve bugün yerdilən siyasetin mahiyyatı odur ki, biz bütün problemlerimizi özümüz həll eləməliyik. Azərbaycan xalqı həll eləməlidir. Azərbaycan dövlətinə kim başçılıq eləyirsə o həll eləməlidir. Bak bugün tariximizdə bu büyük dəyişiklik gedir. Bu baxımdan da Kürəkçay müqaviləsinin tarixi həm də bir ibrət dərsidir. Yəni bu olduqca böyük ibrət dərsidir və bugünkü qələbələrimizin kökü də bax bu informasiya hazırlığının, bu elmi hazırlıqdan başlayır. 1805-ci ildə Kürəkçay bağlandı. 1813-cü ildə Gülüstan sülh müqaviləsi bağlandı İranla Çar Rusiyası arasında və 1828-ci ildə də yenə də İran və Çar Rusiyası arasında Türkmənçay sülh müqaviləsi imzalandı. Kürəkçaydan Türkmənçaya qədər gedən prosesləri biraz açaq və maraqlı cəhət odur ki, sizin də elə çıxışlarınızda bu var. Heç bir sənəddə, adlarını saladığımız heç bir sənəddə Ermənistan dövlətinin adı çəkilmir. Erməni sözü ümumiyyətlə yoxdur. Bundan sonra Gülüstan baş verdi. Yəni siyasət həmin siyasətdir. Onunla bitmədi ki, Gürcüstan Rusiyanın tərkibinə qatıldı. Və məlum oldu ki, İraklinin də planları baş tutmadı, heç ona heç kəs dövlət yaratmaq istəmir. Onlar da xidmət elədilər. İraklidən başqa bizim bu düşmənlərimiz də xidmət elədilər Çar Rusiyasının qoşunlarına. Onlara da bir böyük Ermənistan dövləti yaratmaq niyyəti yox idi. Niyyət buranı işğal eləmək idi. Bunlardan istifadə edirdilər. Bax, Kürəkçay müqaviləsindən sonra Gülüstan. Yəni bizim birinci növbədə 1804-cü ildə alındı Gəncə xanlığı işğal olundu. Gəncə xanlığının dalından sonra Qarabağ Kürəkçay müqaviləsi bağlandı. Gəncə xanlığından qabaq da şimal qərbi Azərbaycanı tutmaq istəyirdilər. Siyanovun planlarında idi. 1803-cü ildə də Cərbalakən cəmaatlığı tabi edildi. Amma bu siyasət davam elədi. Bu siyasət davam elədi. Gülüstan baş verdi. Tariximizin çox böyük faciəsi. Ona görə də Heydər Əliyev Gülüstanla Türkmənçayı deyirdi ki, xalqımızı ikiyə bölən müqavirlər. Əsrlərin qovşağında, minilliklərin qovşağında Azərbaycan xalqına müraciətdə. O baş verdi. Və arxasınca Türkmənçay baş verdi. Amma tarixdəki saxtakarlıq davam elədi. İndi baxın, mən Türkmənçay müqaviləsinin 3-cü maddəsini gətirmişəm. Yoxdur, orada da Ermənistan sözü yoxdur. Necə ki, Kürəkçay müqaviləsində Qarabağ xanlığı tabi olanda Rusiyanın təbəliyini qəbul edəndə heç bir müqavilənin heç bir yerində erməni falan bu sözlər yoxdur. Eyni zamanda Türkmənçayda da yoxdur. Türkmənçayda nədir? Azərbaycan Gülüstanda xanlıqların bir xeyli səs birləşdirilmişdi. İki xanlığımız qalmışdı. Mübarizə aparmışdılar. İrəvan və Naxçıvan xanlıqları. Ordubad mahalında daxil olmaq. Bunlar Rusiya işğal eləyə bilməmişdi. Ona görə də Türkmənçay müqaviləsinin 3-cü maddəsində nə yazılır? Yazır ki, Əlahəzrət İran şahı, yəni Qacarlar İranının şahını bu cür adlandırırlar. Deməli, imperiyası daxilindən əl çəkir Rusiyanın xeyrinə İrəvan xanlığı və bir də Naxçıvan xanlığı Rusiyaya qatılır. Burada Ermənistan sözü yoxdur müqavilədə heç bir yerdə. Amma indi siz alın baxın, yeri gəlmişən çox təəssüf edirəm, bizim Azərbaycanın tarix ədəbiyyatında da var, Moskva enstitofediləri, hər bir yerdə Türkmənçay müqaviləsi 28-ci il Prisayedneni Armeniya Krasi, Ermənistanın Rusiyaya və yaxud da ki, Şərqi Ermənistanın Rusiyaya birləşdirilməsini gedir. İndi bu müqavilə, bu da onun üçüncü bəndi. Haradadır burada Ermənistan sözü? Haradadır burada Şərqi Ermənistan sözü? Yenə də birləşdirilən, Rusiyaya qatılan iki Azərbaycan dövlətidir. İrəvan xanlığıdır, Naxçıvan xanlığıdır, Ordubad mahallı birlikdə. Yəni, yoxdur müqavilə edilər şey. Amma elm ədəbiyyətə nə getdi? Elm ədəbiyyətə hər yerdə Ermənistanın Rusiyaya qatılması. Deməli, bizim Şimali Azərbaycanın bir hissəsi, bizim payımıza düşən hissə, bugünkü ərazilərimiz, bu Sovet Azərbaycanı adlandırıldı. Bura Azərbaycan, Şimali Azərbaycan adlandırıldı. Amma Şimali Azərbaycanın xeyli böyük hissəsi isə ermənilərin dırnaq arası şərəfinə, xidmətlərinin şərəfinə onu adlandırdılar Ermənistan. Və beləliklə də elm ədəbiyyatda bu saxtakarlıq davam etdirildi. Müqavilənin də əksinə gedilərək. Yəni biz bugün bu məsələləri açırıq. Bugün Azərbaycan Prezidenti bu məsələləri açır. Hər bir addımında açır. Və beləliklə bu saxtakarlıq sonra davam elədi.
Bu saxtakarlığın nəticəsi nə oldu? Saxtakarlığın nəticəsi oldu Azərbaycan tarixinə. Bugün Ermənistan dövləti ki, bizim biz 9000 kvadrat kilometr ərazi vermişdik. Bu sonradan işğal olunan geniş ərazilərlə birlikdə güya burada aborigen dövlətdir, aborigen xalqdır. Hər yerdə bu cür bizim elmi ədəbiyyatda çox təəssüf ki, dərsliklərimizə də belə getdi. Yəni, bütün bu konsepsiyanı Azərbaycan prezidenti alt üst elədi. Onun əsasını Heydər Əliyev qoydu və bugün tarix əsasında bu işlər gedir. Yəni, bu baxımdan bu saxtakarlıqlar, biz onu bütün dünyaya müxtəlif dillərdə nəşr etdiyimiz kitablarda da vermişik. 1828-ci il 13-cü maddə ilə Türkmənçay müqaviləsinin, həmən müqavilənin 13-cü maddəsi ilə Qacarlar İranının ərazisindən və Osmanlı Türkiyəlinin sonra Ədirnə müqaviləsi ilə 29-cu il. Ermənilər bizim torpaqlarımıza köçürdülər. Hara? Keçmiş İrəvan xanlığının ərazisinə. Hara? Keçmiş Qarabağ xanlığının ərazisinə. Bu da məşhur Rus səhra əssamının Maşkovun çəkdiyi tablodur. Bəli, o köçürülmə. Arxada Ağrı dağı, ərazin kənarında budur. Ermənilərin köçürülüb, Qazaqların əhatə olunub. Hər cür qayğı ilə köçürdülər və bizim didərgin salınan adamların özü də əksəriyyətdə yaylaqlarda idi. İrəvandakı bizim bu keçmiş İrəvan bəylərinin, İrəvanda yaşayan yerli əhalinin öylərini bunları köçürdülər. Yaylaqdan qayıdığında gördülər öylərini artıq ermənilər köçürülüb. Yəni budur real tarix. Və Türkmənçay müqaviləsi, siz çox haqlı sual verdiniz. Türkmənçay müqaviləsində də yoxdur erməni sözü. Orada da yenə iki Azərbaycan dövləti qatılır Çar Rusiyası imperiyasına. Yəni bunun arxasınca yaxşı, bu Rusiya rəssamı hardan? Maşkov çəkib onu. Bu da keçmiş, deməli, separatçıların faşist Serj Sarkisyan, Kaçaryan, bizim Qarabağ, Dağlıq Qarabağ deyilən ərazidəki əvvəlcə bizim tərkibimizdə idi, vətəndaşlarımız idi. Onda 150 il abidəsi qoydular. Marquşovan, Marağadan köçdüklərini abidə qoydular. 78-ci ildə 1900. 88-ci ildə isə oranı Ermənistana qatmaq üçün bu abidəni dağıdılar. Bu da dağıdılan abidə. Yəni, real tarix, kürəkçək həqiqəti bundan ibarətdir. Ona görə də Azərbaycan dövlətinin başçısı tariximizin bilgisi kimi, görkəmli tarixçimiz kimi, Azərbaycan prezidenti kimi bu məsələni Münxendə bu cür qabardıb incəliklərinə qədər dünyaya çatdırmaqla əslində elmi, informasiya müharibəsində erməniləri diz çöktürdü. Yəni, bugünkü diz çöktürmələrin mühüm addımlarının biri Kürəkçay müqaviləsi ilə bağlıdır. Yaqub müəllim, təşəkkür edirik. Real TV-də tarixi Yaqub Mahmudov danışır. Salamat qalın, Qarabağ Azərbaycandır.